Sabahınız xeyir olsun. İTV Xəbərin 18 olan buraxılışını təqdim edirik. Studiyada Aydan Şıxəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. Ələt Astara İran avtomobil yolunun bir hissəsinin əsaslı təmirinə vəsait ayrıldı. Prezident İlham Əliyev sərəncam imzaladı. Ermənistan Silahlı Qüvvələri Ordubad rayonu istiqamətində yerləşən mövqelərimizi ateşə tutdu. Amerika Birləşmiş Ştatları Senatında Qarabağda vəziyyətlə bağlı dinləmələr keçiriləcək. Rusiya Wagner vasitəsilə Ermənistanda çevriliş etməyə hazırlaşır. Ermənistanın informasiya resursları sensasiyalı məlumat yaydı. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Ələt Astara İran İslam Respublikası ilə dövlət sərhədi avtomobil yolunun bir hissəsinin əsaslı təmiri ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən bu yolun 217-ci kilometrdən 243-cü kilometrədək olan hissəsinin əsaslı təmiri məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 7 milyon manat ayrılıb. Bugün saat 13:35-dən 13:45-ədə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Qarakilsə rayonu istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Ordubad rayonu istiqamətində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb. Bundan başqa saat 14 radələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşmaq məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Məlumatı Müdafiə Nazirliyi yayıb. Amerika Birləşmiş Ştatları Senatının Xarici Əlaqələr Komitəsində Qarabağda vəziyyətlə bağlı dinləmələr keçiriləcək. Sentyabrın 14-ünə planlaşdırılan dinləmələrdə Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin Qafqaz danışıqları üzrə baş müşaviri Louis Bono və dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi vəzifəsini icra edən Yuri Kimin çıxışı nəzərdə tutulub. Ermənistanın edə biləcəyi ən yaxşı iş Azərbaycanla münasibətləri normallaşdırmaqdır. Lakin onlar təxribatlarını dünya mediasında da davam etdirirlər. Bu fikirlər Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin bugün keçirilən iclasında səsləndirilib. Komitənin sədri Səməd Seyidov Ağdam-Xankəndi yolu ilə bağlı qeyri-konstruktiv mövqe tutan təşkilatlara səslənib. Biz bunu müxtəlif səviyyədə görürük və mən sizə misal üçün İşlərimiz həddindən artıq çox olacaq. Bizim konkret olan təkliflərimiz Ağdam-Xankəndi yolundan gündəmdədir. Heç kim onları gündəmdən çıxartmayıb. Vəziyyəti elə bir səviyyədə təqdim etmişik ki, ona qarşı çıxanlar yalnız məntiqdən kənar və beynəlxalq qanundan kənar danışa bilər. O təşkilatlar ki, bugün məsələləri qaldırırlar, onların məntiqində də, yanaşmasında da, davranışında da və beynəlxalq hüququn təqdim olunmasında da ciddi qüsurlar var. Həm erməni pərəst, həm öz məqsədlərini həyata keçirdən qüvvələr nə beynəlxalq qanuna, nə bu regionda yaranmış reallığa, nə də sülh gündəliyinə rəyət etmək niyyətində deyirlər. Rusiyanın Wagner özəl hərbi şirkətinin sabiq rəhbəri Yevgeni Prigojinin ölümündən əvvəl Ermənistanda 3000-ə yaxın Wagnerçi olub. Bu barədə məlumat Ermənistanın hökumət yönümlü Telegram kanallarının birində yayılıb. Qeyd olunub ki, yaxın vaxtlarda onlara 2000-ə yaxın müqaviləli əsgər qoşulub. Telegram kanalının yazdığına görə başnazir Nikol Paşinyanın Rusiyanı strateji tərəfdaş kimi seçməyin səhv olması və Rusiya rəhbərliyini Qarabağ məsələsində razılaşmalara əməl etməməkdə ittiham etməsi ilə bağlı son açıq açıqlamalarını nəzərə alaraq Kreml Ermənistanda dövlət çevrilişi ssenarisinə razılıq verib. Plana görə əsas məqsəd ölkədə mövcud olan Wagner döyüşçülərindən istifadə edərək Paşinyan və onun komandasını hakimiyyətdən uzaqlaşdırmaqdır.
Moldova və Ukrayna Avropa İttifaqına namizədi statusunu heç bir tövsiyə yerinə yetirmədən bonus kimi əldə edib. Bunu Gürcüstanın başnaziri İrakli Qaribaşvili Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell-la birgə mətbuat konfransında deyib. Başnazir qeyd edib ki, Gürcüstan prosesin çətin olduğunu başa düşür. Avropa İttifaqının ötən ilki qərarını isə əsaslı hesab etmək olmaz. O bildirib ki, Gürcüstana ilin sonuna dək namizəd statusu verilməlidir. Kərkükdə yerli seçkilər öncəsi gərginlik son həddə çatıb. İraq hökumətinin Kərkükdə qərargah binasını Kürdistan Demokratik Partiyasına verməsi türkmənlər tərəfindən bir mənalı qarşılanmayıb. Əyalətdə baş verənlərdən rəsmi Ankaradan narahatlığını bildirib. Neftlə zəngin Kərkük yerli seçkilər öncəsi bu əyalətdə gərginlik qəfil artıb. Hər şey İraq mərkəzi hökumətinin təhlükəsizlik qüvvələrinin əyalətdəki qərargahını Kürdistan Demokratik Partiyasına verməklə bağlı qərarından sonra başlayıb. Qərarı hiddətlə qarşılayan yerli türkmən əhali binanı Kərkükdə sabitliyi, təhlükəsizlik və sülhün simvolu sayır və onun siyasi məqsədlər üçün istifadə olmasına qarşı çıxır. İstəmir vəziyyəmiz o vəziyyə dönsün. Nə oldu siyasiyən, nə döndü, nə dönmürü, onları biz üst düzey daha iyi bilir. Ama biz gördük, yaşadık ve onun için biz buradayız. Onu biz burada yaşayın, burayla bitmirik. Biz ardını bildik. Onun için buna izin vermirik. Bilirsiniz seçim olacaktı, Kərkük seçimi. Yani umid edirik bu safka siyasi olmasın Kərkük. Yani Kərkük milletinin şeyi üzerine olmasın. Rahatı üzerine, emniyyatı üzerine olmasın, hesabı üzerine olmasın. Kərkükdə son baş verənlərdən Türkiyədə narahatlığını ifadə edib. Rəsmi Ankara Bağdadı gərginliyi azaltmaq üçün addımlar atmağa çağırıb. Türkmən soydaşlarımızın hak və mənfaatlərinin korunması Irak'a yönelik politikamızın bildiğiniz gibi ana unsurları arasında yer almaktadır. Türkmən haklarının siyasi pazarlıklara konu edilmesine karşı durmaya ve Türkmənleri her alanda desteklemeye devam edeceğiz. Gərginliyin Əyalət Məclisində seçkilər öncəsi yaradılması diqqət çəkir. Ona görə də İraq Türkmən Cəbhəsinin sədri Həsən Turan bu seçkilərin türkmənlər üçün çox önəmli olduğunu vurğuluyor. O, seçkilərə 9 partiyanın yaratdığı Birləşmiş İraq Türkmən Cəbhəsi siyasi ilə qatılacaqlarını bildirib. Bizim həm hökumatların olmaması, yerel hökumatların, həm də orada yer verilməməsi bir boşluq yaratdı Türkmən millətinin içində. Bunu təavüz etmək üçün, baxısız, görürsüz, Türkmən milləti çox havasıdır və ehtiyacı var bu yerel seçimlərə. 9 partimiz bir araya gəlib, bir listə qurduq. Bu zaten millətin bizdən istədiyidir, biz də millətin sözünü dinləyərək bu işi yaptıq. Bir gün bunun qarşılığında artıq millət üzərində bir görev düşür. Qeyd edək ki, yerli seçkilər dekabrın 18-nə təyin olunub. Kərkükdə bu seçkini gərgin edən həm də onun 10 ildən sonra keçirilməsidir. Şimali Koreya özünün ilk operativ taktiki nüvə hücumu sualtı qayığını suya buraxıb. Dövlət televiziyası tərəfindən yayımlanan görüntülərdə Şimali Koreya lideri Kim Chen'in və yüksək rütbəli rəsmilər 841 sayılı sualtı qayığın buraxılış mərasimində iştirak ediblər. Şimali Koreya lideri donanmanın daha çox nüvə ilə silahlandırılacağını vurğulayıb. Qayıq Koreya yarımadası ilə Yaponiya arasındakı sularda keşik çəkən donanmaya həvalə olunub. Yunanistan hərbçiləri ölkədə ən azı 6 nəfərin ölümünə səbəb olan Daniel qasırğasından sonra su basmış Palamas şəhərindən yerli sakinləri təxliyə ediblər. Meteoroloqlar bunu 1930-cu ildən bəri ölkəni vuran ən ağır qasırğa kimi qiymətləndiriblər. Təbii fəlakət nəticəsində evləri sel aparıb, körpülər dağılıb, elektrik dirəkləri aşıb, taxıl anbarlarında məhsullar yararsız hala düşüb. Yaponiyada 2011-ci ildə baş verən zəlzələ və tsunamidən sonra zərər görən Fukushima Atom Elektrik Stansiyasından ətrafa okeana radiasiya yayılır. Çox aşağı səviyyədə olan radioaktiv maddənin insan sağlamlığına və ətraf mühitə təhlükə yaratmadığı deyilir. Bəs həmin balıqları qidada istifadə etmək olarmı?
Fukushima Atom Elektrik Stansiyasından su artıq bir müddətdir ki, okeana axıdılır. Bunun fonunda alimler okeandakı orqanizmlerin vəziyyəti ilə bağlı müşahidələrin aparılmasını zəruri hesab edir. Hər gün balıqların nə qədər radiasiyaya məruz qalması yoxlanılır. İndiyə dək tutulan balıqların heç birinin fon səviyyəsindən yuxarı radiasiyaya məruz qalması müşahidə edilməyib. Lakin saatlarla aparılan tədqiqat işlərinə heç də hər ölkə etibar etmir. Şübhəlilər arasında Çinin adını çəkmək olar. İstəmirəm ki, insanlar dəniz məhsullarını yemək olarmı ya yox sualını versin. Çin dəniz məhsullarımızı almağı dayandırır. Buna görə də biz araşdırmaların nəticələrini hər gün dərc edirik ki, hamı balığın təhlükəsiz olduğunu görsün və insanlar yerli dəniz məhsullarına etibar etsinlər. Hər gün biz tritiumun aşkar olunmayan səviyyələrini göstərən ən son nəticələri dərc edirik. Satıcılar isə ümid edir ki, əgər gündəlik sınaqlar dəniz məhsullarının təhlükəsiz olduğunu göstərsə, bu müştərilərin inamını bərpa etməyə kömək edəcək. Bu kimi nəticələrin dərc edilməsi insanlarda təhlükəsizliyə inam hissi yaradacaq. Ümid edirəm ki, hökumət bunu bütün dünyaya göstərə biləcək. Axıdılmazdan əvvəl Fukushima Atom Elektrik Stansiyasındakı suda bütün radioaktiv tullantılar təmizlənir. Radioaktiv hidrogen izotopundan başqa. Onu aradan qaldırmaq çox çətin və yüksək maliyyə tələb edən bir prosesdir. Bununla belə, bəzi ekspertlər hesab edir ki, bu element narahatlıq doğurmamalıdır. Bugünədək aşkar etdiyimiz nəticələr onu sübut edir ki, balıqlarda zərərli tritiumun təsiri aşkar edilməyib. Tritiumun hidrogen atomunu əvəz edən su, adi sudan heç nə ilə fərqlənmir. Hesablamalara görə, radioaktiv suyun okeana tədricən axıdılması təxminən 30 il davam edəcək. İrlandiyanın Ryanair aviyaşirkətinin rəhbəri Brüsselə səfəri zamanı iki qadın tərəfindən tortlu hücuma məruz qalıb. Qadınlardan biri Michael O'Leary'ə Belçikaya xoş gəlmisiniz deyərək tort atıb. Digər qadın təyyarələrin səbəb olduğu çirklənməni dayandırın deyə etirazını bildirib. Rəhbər isə hadisəni gülüşlə qarşılayıb. Qeyd eləyək ki, aviyaşirkət rəhbərinin Brüsselə səfərinin məqsədi Avropa İttifaqı ölkələrində aviadispetçerlərin mütəmadi keçirilən etiraz aksiyaları barədə müzakirələrdə iştirak edib. Well done. Oh, sorry, Jimmy. Woo. One word about the strike. No, no. İrəli İctimai Birliyinin təşkilatçılığı ilə Xaçmazda gənclərin media savadlılığının artırılması düşərgəsi fəaliyyətə başlayıb. Gənclər və İdman Nazirliyi və Gənclər Fondunun dəstəyi ilə keçirilən layihənin əsas məqsədi gənclərin media sahəsində bilik və bacarıqlarını artırmaq, həmçinin rəqəmsal transformasiya dövründə kommunikasiya vasitələrindən düzgün istifadəni təbliğ etməkdir. 6 gün davam eləyəcək düşərgədə komanda quruculuğu, rəqəmsal marketinq, virtual müharibə, karyera yolunda rəqəmsal toxunuşlar, eləcə də müxtəlif mövzularda təlimlərin keçirilməsi planlaşdırılıb. 60 gəncin qatıldığı düşərgədə media mütəxəssisləri ilə görüşlər də keçiriləcək. Gənclərimiz bu təlim sessiyalarında iştirak edir, öz bilik və bacarıqlarını artıracaq. Eləcə də qrup işləri, eləcə də komanda oyunları vasitəsilə bilik və bacarıqlarını əylənərək artıracaqlar. Layihə çərçivəsində həmçinin müxtəlif media mütəxəssislərlə görüşlərimiz də nəzərdə tutulur ki, ümumilikdə əsas məqsədimiz gənclərimizin media sahəsində bilik və bacarıqlarını gücləndirmək, eləcə də rəqəmsal media alətlərindən istifadə vərdişlərini gənclərimizdə formalaşdırmaqdır. Və sonda, Qətərdə ziyarət olunacaq yerləri göstərmək üçün orijinal üsuldan istifadə edilib. Görüntüləri şərhsiz təqdim edirik. Bu saatlik bu kadar. Sağ olun, salamat kalın.